dediği kimi yaşamaya çalışmak lazımdır. Tövbe edip Allah'a doğru gelmek lazımdır. Allah'ın rəhmətinə ümid bağlamaq lazımdır ki, hemen o gündə ki, bayaqdan onun dəhşətindən biz danışdıq, bizə nicat verən yeganə qüvvə Allah'ın özüdür. Allah'ın rəhmətinə ümidimiz olmalıdır. Buyurur ki, rəvayətlərdə bir bənd tövbə edir. Qayda Allah'a tərəf. Ya ilahi, o günün rəzalətindən məni qoru. Allah bağışlayar o bəndəsini. Deyər mələklərə ki, silin o günahlarını. Bir günahkar bəndə ölə, aparıb qoyarlar qəbrə. Təlqin verdilər, kəfən iplərini açdılar, üstünə daşı düzdülər, hamı gedir. Sorğu mələkləri gəlir. Mən Rəbbuk, Rəbbim kimdir? Allahu Rəbbi. Bunu deyəndən sonra Allah o mələklərə deyər ki, o bəndəmdən yaxşı davranın, rəhmətlə davranın. Niyə? Çünki o bəndən mənə sığınıb, mənə tövbə edib, mənə pənah gətirib. Nə günah eləyibsə də, axırda tövbə edib, qayıdıb ondan. Yəni, sevimli məndə. Mələklər deyər ki, ya Rəbbi, nameyi əməlinə baxırıq, var ki, onun bir taraz əməli yoxdur. Bir onun bir dənə tövbə eləməsi məni xoşnut edir, məni sevindirir. Mən onu bağışlamışam. Qiyamət gündə belədir. Arxaninaşın yarab, o demədir ki, belədir o. Bizə nəsib olmanın özü bilir. Amma qiyamətdə bəndəni ki, Allah bağışladır, mən üçün günahkar bir bəndə gəlir, heç neyim yoxdur. Onun qeybətini almışam, eləmişəm, tutub əməllərimi alır. Sən kim eləmişəm, elə qalmışam quru yurtda, heç nə yoxdur. Əgər Allahın rəhməti mənə şamil olubsa, növbəti adam gəlib haqqını istəyəndə Allah deyər ki, əl çək o bəndəmdən, mən öz rəhmətimdən o bəndəmin borcunu sənə ödəyirəm. Allah öz hesabına o borcu ödəyər. Peki bəndə Allaha doğru gələ bilsin, istiğfar eləyə bilsin. Allah bu qapını açıq bizim üçün, ölənə qədər də açıq qoy bizim üçün. İndi bu istiğfar edib geçsək, inşallah deyib, Allahın o rəhməti bizə nəsib olar.